Viruslar həmişə var və bu mövzu çox aktualdır, amma istəməzdim virusların qalib gəlməsi ilə başlayaq. Biz başlayaq elə uşaqların qalib gəlməsi ilə. Çox zaman uşaqlar qalib gəlir virusa. Sadəcə analar qorxur və biz istəyirik ki, anaların qorxusu qalib gəlməsin. Anaların qorxusu onlara qalib gələndə nəyə müraciət edirik? Biz aqressiv terapiyaya müraciət edirik. Yəni, dərhal hərarət salıcıları tez-tez istifadə etmək, dərhal antibiotika tez qaçmaq. Ona görə biz birinci növbədə bilməliyik ki, insan orqanizmi, immuniteti heç də virus qarşısında aciz deyil. Ən güclü virusa qarşı belə o immun cavab hazırlaya bilir, ona qalib gələ bilir. Yəni günümüzdə gördüyümüz bu koronavirusa aid ola bilər ki, şəkli dəyişən, hər bir tərəfi zədələyə bilən bir virus kimi yadımızda qaldı. Buna belə, yəni həmin dövr, xəstəlik dövründə qalib gəldik. Yəni qalib gələn orqanizmə söhbət gedir təbii ki. Məsələn, qızılca virusu, güclü virusdur, bəli. Qızılca virusu da heç bir ağırlaşma olmadan keçirilə bilər orqanizm tərəfindən, amma ağırlaşmalar olabildiyinə görə, məsələn, bunun peyvəndi var. Buna qarşı peyvənd icra olunur ki, bu ağırlaşmalar biz arzu etmirik. Yerdə qaldı, deyək ki, əsasən uşaqlar arasında sıx görülən, hazır ki, bu uşaq xəstəliyindən yuxarı tənəffüs yollarının kəskin respirator virus xəstəlikləri deyirik bunlara, ümumi. Bunlar qrip infeksiyaları, virus, yəni qrip virus növləri, daha sonra paraqrip, rotavirus da, burada mədə bağırsaq sistemi də aiddir əslində bu virus infeksiyaları, yuxarı tənəffüs yollarına aid olmasa da uşaqların tez-tez görə bildiyi adenovirus, rinosinsisial virus. Yəni bunlar uşaqların tez-tez rastlaşa biləcəyi virus infeksiyalarıdır. Eləcə də əslində böyüklər də xəstələnə bilir. Sadəcə böyüklərdə əlamət viruza vermir, uşaqlarda əlamətlər viruza verir və virusun orqanizmə düşdüyündən bir neçə gün sonra artıq əlamətlər üzə çıxır. İlk əlamət, deyək ki, uşaqda halsızlıq, ayaqlarda ağrılar ola bilər, iştahsızlıq başlaya bilər və temperaturun yüksəlməsi. Bu zaman ana, valideyn, anadan da çox, bəzən atalar da, nənələr də çox narahat olurlar, panikaya düşürlər. Siz çox gözə bilirsiniz, yəqin ki, panika nə deməkdir? Əlbəttə ki, panika insanın əl-qolunu bağlayan bir, mən deyərdim ki, qandaldır da, yəni, eləməli olacağı şeyi də unudur, nə etmək lazım olduğunu, panikadan, artıq həyəcandan unudur ki, mən nə etməliyəm. Ona görə uşağın əgər hərarəti qalxdısa, uşağın xəstəlik dövründə reaksiyaları adekvatdırsa, yəni buna biz uyğun adekvat reaksiya deyirik də, yəni ki, uşaq iştahsızdır, yemək yemir. Təbii ki də belə olacaq. Yəni xəstə orqanizmdə bütün sistemlər, belə deyək də, sönük vəziyyətdədir. Eləcə də həzm sistemi. Biz necə oranı yükləyə bilərik ki, dayının? Bu yeməməlidir də, az yeməlidir. Hələ bu bir mədə bağırsaq sistemi düşən bir virus infeksiyası olarsa, məsələn, rotavirus, burada qusma ishal varsa. Ona görə valideyn sevinməlidir ki, mənim uşağım orqanizmi buna adekvat reaksiya verir. O xəstəlik olduğu kimi keçirir və bundan sağalacaq. Birinci növbədə beyində bu fikir olmalıdır. Zatən ananın müdaxiləsi ilə, ya həkimin müdaxiləsi ilə olmur. Biz indi uşaq gətirirlər, biraz yazırıq nələrsə, deyir ki, hə, doktor, çox sağ olun, uşağı sağaltdınız. Mən çox vaxt bu sözü üzərimə götürmək istəmirəm. Çünki sağaltan mən deyiləm. Biz, belə deyək də, uşaq özü sağalır. Əgər biz ona heç nə yazmadıqsa, bir-iki nə məsləhətlə, o özü immuniteti hesabına sağaldı. Amma nə zaman ki, biz onun immunitetinə dəstək olmalıyıq, bu barədə indi danışarıq ki, biz nə zaman uşağa kömək etməliyik ki, o mübarizədə 100% qalib gəlsin. Əslində, immuniteti gücləndirməkdən əvvəl söz açmışkən, mən də anayam, gənc anayam və əminəm ki, indi ekran qarşısında əyləşən bir çox gənc analar var. Hərarət qalxdığında, biz nə zaman qorxmalıyıq? Az öncə dediniz, yanlış bəzən panikaya düşüb, vaxtından əvvəl hərarəti salan dərmanlar veririk. Və ya bir çox vaxt aşkarladığımız yanlış uyğulamalar eləyirlər. Sirkəli suyla silirlər bədəni və yaxud daha çox geyindirirlər üşüməsin deyə, əli ayağı buz kəsir deyə. Uşağın qızdırması qalxanda, İlk ana nə edə bilər, nələri məsləhət görürsünüz və artıq nə zaman hərarət salıcı dərmanlara müraciət etsin, nə zaman panikaya düşsünlər gerçəkdən? Bəli, baxın, ümumiyyətlə, hərarətlə bağlı panikaya düşmək lazım deyil. Bilməlidirlər,
yüksək hərarətdə nə ölüm olmur, nə iflic, yəni ki, şikəstlik olmur. Bizim qorxduğumuz bu iki haldır da, yəni ki, yüksək hərarət orqanizmdə heç bir fəsad vermir. Belə deyirlər də, analar deyirlər ki, uşaq bişir, uşaq yanır. Ay doktor, siz necə deyərsiniz ki, buna heç uşaq yanır. Əməl başdan uşağı biz tavaya qoymamışıq, təndirə salmamışıq, uşaq necə yana bilər? Uşaq üzrə qaynar su tökməmişik, yəni yanıq-yanıqdır da.